Hər oyunun öz hekayəsi var. Ən uğurlu oyunun 4 milyard dəfə yükləndiyini bilirdinmi? Əminəm ki, sən də öz oyununu dünya ilə bölüşmək istəyirsən. Odur ki, İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin və Xsolla-nın yerli və beynəlxalq təcrübəni ehtiva edən oyun inkubasiya proqramına qoşulmağa dəvət edirik. Bu proqram sənə nə təklif edir? Oyun ekspertizası, qlobal bazarlara çıxış, beynəlxalq mentor dəstəyi, güclü oyun ekosistemi, şəbəkələşmə fürsəti və ən əsas 50, 75 və 100 min manat pul mükafatı qazanmaq şansı əldə edəcəksən. Sən də öz layihəndə yeni üfüqlərə açılmaq istəyirsənsə, müraciət et, qeydiyyatdan keç və öz hekayəni dünya ilə paylaş. Proqramın əsas planı odur ki, yerli studiyaların möhkəmləndirsin və kömək eləsin ki, onların daha da sürətli inkişaf baş versin. Və yerli studiyalar üçün bu böyük bir fürsətdir. Çünki yeni texnologiyalarla və biznes strategiyalarla tanış olacaqlar və bu yerli studiyalarımız üçün yeni bir fürsət yaradacaq ki, artıq dünya oyun bazarında yeni oyunlar çıxarda bilsinlər. The gaming industry is evolving rapidly, and we believe that talent can emerge from anywhere in the world. That's why we're thrilled to launch this incubation program in Baku in collaboration with our partner IDDA. Over the next 3 months, selected studios will receive hands-on mentorship, industry insights, and business development support to accelerate their success.